Что ж, тема у нас сегодня довольно-таки интересная, и выступающим буду на этот раз не я, а довольно-таки известные люди, известные особенно в азербайджанских, ну и уже в последнее время армянских кругах в том числе. Мы вам предоставим довольно-таки любопытную запись заседания, во главе которого был тогдашний президент Азербайджана Гейдар Алиев, а также ученые азербайджанские, тоже довольно-таки известные в определенных кругах, Зия Буньядов, Икрар Алиев и так далее, и так далее. Как я понял из сюжета, заседание это длилось в середине 90-х 2 дня. Но мы перевели на только второй день, потому что, как вы поймете из сюжета, впрочем-то, и не нужно было бы все переводить, потому что, в общем, вся картина ясна. В середине 90-х годов ученые новообразованной страны Азербайджана собрались, чтобы решать и думать, как им называться, азербайджанцами ли, тюрками ли, азербайджанскими тюрками ли, и так далее, и так далее. Ну и, естественно, как называть свою страну и как называть свой язык. Заметьте, это делают те ученые, которые сейчас сидят и придумывают историю для соседних народов, в том числе для иранцев, для армян. Это те самые, которые в середине 90-х находились в поисках своей истории. Мы решили перевести это, потому что довольно-таки любопытно будет со стороны смотреться. Кроме того, сделали мы этот перевод буквальный. Посчитали, что делать дословный перевод не нужно, потому что, ну, как-никак, нам нужен буквальный перевод и самый смысл, то есть самый сок. А воду мы слили, вот эти постоянные там обращения, уважаемый господин Алиев, уважаемый наш дорогой президент и так далее, и так далее. Поэтому, если вы будете смотреть, для тех, кто не понимает азербайджанский язык, и строки перевода не будут совпадать, значит, со словами выступающего, то эти строки могут быть впереди у этого выступающего, или он уже об этом сказал. На это не обращайте внимания. Главное, что перевод точный, а вам судить, что из этого получилось, ну и делать соответствующие выводы, как искусственно образованный народ пытается нынче в 2017 году удревнить себя и омолодить более древних соседей. Иранцев и армян. Смотрим. Bu ideolojisi rejim nedense bizim bu kara rejimlerimizin içine dahil olmadı. Orada 26 oldu, orada laf çıktı, şimdiki 26'da ben bilmem cephekratların vaktinde 26 nəfər xalqımızın dilini necə istəyirlər, o cürdə rəngləyirlər. Məsələ ondadır ki, türkdür söz, indi Borçalı tərəfdə, Qazaq tərəfdə yaşayan qarapapaqlar deyəcək, mən türk deyirəm, mən qarapapaqam. Və yaxud İraqda, vaxtı ilə ki, onlar da Azərbaycanlıdır, onlar Azərbaycanlı deyil, onlar tərəkəmədir, türkməndir. Və türkmənlər də iddia edirlər. Şimdi Sakina Hacıyeva profesör doktor Dağıstan'da, Maxaçkala'da özü bir kitap bırakıp Dagestanski terekene ikinci cildini bırakıp Dagestanski Azerbaycan tüm tadı gitti. Bu Azerbaycan sözü ki var bu bizim müstakillik devrimizde yani bütün dünya ülkelerin kabağında bizim halkımızın dili ölkəmiz Azərbaycan və xalqımızın dili Azərbaycansı. 300 minlə çox Azərbaycanlı olub. Dəndi deyəcək ki, onlar getdi, yəni imperiya xidmət eləmişsiniz, elə deyir də, Sovet ölkəsi vətən, bizim vətənimizdir. Hamısı yazır ki, Azərbaycansı, Azərbaycanlılar, Azərbaycansı, provinisi və təqdə ilə, təqdə ilə, təqdə ilə. Olmaz da bu belə şeydir ki, bunu oynamaq olmaz. Xalqımız
21. asra kadem koyuyor ve burada derebeyli, hayçuy ve fıskırıkla meşgul olmaya ihtiyaç da yoktur. Kim eğer Zengezur şekisinden köçüp bu şekiye indirgini Ermeni mahallından ayırıp kişinin altında yaşıyorsa, kişinin mikrofonu şekiden yaşıyorsa, o özünü yaşsın ne istiyor. Ama ben hayç ediyorum. Bizim cemaatimizi, bizim halkımızı, bizim bu yetişen gençlerimizi yoldan elemiz bir defa kurtaramadı. Hedaraviş Azerbaycan Respublikası Cumhuriyeti ya işte Cumhuriyet Respublikası ve Azerbaycan dedi. Bunun başkası olabilmez de bundan sonra bu hakta danışmak da. Ama kim eğer istiyorsa özünü Türk etsin evinde duvarlara yapıştırsın bir daha. Şu var ki ben Türkiye'de güzgüye bakıp özü evine danışın ki sen de ben de ikimiz de Türk. Eşk ol. Tak görmez bunu. Hürmetli Prezident, hürmetli müzakir iştirakçılar. Ben de o fikirdeyim, eğer biz burada, bugün geniş müzakere açsak, bunu bir böyle müzakereyle, içiyle kurtarmak mümkündür. Çünkü burada haçalanıp bir kısım deyir Türk demeyip bir kısmına deyir ki Azerbaycan deyir. Ama ben Ramiz müəllimin okuduğu siyahdaki deyilir ki bir kısmı deyir Halis Türk, bir kısmı deyir Azerbaycan Türkçesi. Bu demek olar ki bunlar bir ele bir eyni şeydir. Yani o Azerbaycan Türkçesi diyenler istiyorlar ki bir orta yol götürsünler. Yani her iki taraf eyni olsun. Yani burada bir orta bir hed götürmek lazım. Burada haçalanıp, şimdi biz burada defelerle oturup bunu müzakere etsek, bir kısım böyle diyecek, bir kısım böyle. Ben sizden hayş ederim, buna son düğünleri son koyulmak. Yani bir orta yol tutmalıyız. Eğer burada dilenler ki var ha, o Azerbaycan dili halis, onu müdafileyenler var. Yedin ki o var, bir 30 ilden, 20 ilden sonra diyecekler ki, bizim familyamızın sonunda olan ov da bizimkidir. Ha kardeş, kör gör da bu. Ahı böyle bunu bilenler de bu cür danışırlar ama teaccüb gelir. Ben hesap edirim, o defede çıkışımda dedim, anarla bizim fikrimiz eynidir. Azerbaycan Türkçesi, milliyetimiz de Azerbaycan Türk'ü. En doğrusu budur. Şimdi burada nedir? Ben hissediyorum. Çok garibedir ki. Bunu savatsızlar diyen de ben bunu başa düşürüm. Ama bazen yazışı, alim de bu iddianı ileyende ki aman günü de biz eğer biz Türkçe yazsak onda biz Anadolu Türklerinin dilinde danışmalı olacağız. Ve Atatürk'ten stat getirmeyi, Atatürk büyüktü, Türk dili, Türk halkına hürmetimiz var. Bunu kim inkar edilir? Söhbet ondan gitmir. Eğer biz bu günleri Konstitusiyada yazırıksa ki Azerbaycan Türkçesi bu ödeyen sözü ki biz Anadolu Türkçesine danışacağız. Gösüyen yok. Baba garibe burası savatsız adamlar bunu benden soruşurlar. Ama buna alim yazışı diye de bana tercübe gelir. Onun öz yeri var bunun öz yeri. Yusuf Semedoğlu diyende ki ben 40% başa düşmürem Türkleri. Yusuf onda benim daha sen hiç sözüm yoktu. Senin rahmetli atan Allah rahmet eylesin hamımızın ustadı. Demişti ben Türk'üm sen de değilsem ben Azerbaycanlıyım. Hiç başa düşmüyorum. O ki kaldı Kazım Bey'den buna stat getirirler, o boynuna kaş salanlar. O bizim için Zerdabilerin, Mirzecelilerin, Sabirlerin ve Füzulilerin kabağında hiç nedir? O yüz dilinden imtina edeyim. İndi benim için meyyar oldu Kazım Bey. Ben uzun danışmak lazım değil, ben kısaca deyirəm fikrimi. Ben öyle gelir ki, ya da burada Elçin müəllimin, Elçin Efendiyev'in bir teklifi olur. Mənə elə gəlir, o təklif də yaxşı təklifdir. Dövlət dilimiz Azərbaycan dili, mötərcədə Türk, heç olmasa o yazılsın. Abi Füzuli rəhmətli 400 il bundan əvvəl, 500 il bundan əvvəl deyir ki, deyirlər ki, Türk dilində yazmaq çətindir. Mən bu asanı, bu düşvarı asan eylərəm. Abi mənim babam əgər belə deyirsə, və Sabir əgər deyirsə ki, o zaman Sabirin dövründə biri Türk dilindən şöyə tərcümə edib, altta yazdım ki tercüme edeni filan kes, yani Osmanlı Türkçesinden.
Sabir dona çağırır, kahkaha ecep gülmelisin. Türkçeden Türkçe'de tercüme olar. Bunlar bizim gözümüzün kabağında olan şeylerdir. Bu muydu hakikati? Neter biz inkar edildi, ben başa düşebilirim. Eğer bizim dede babamız böyle deyipse, bizim ne hakkımız var bundan çıkar? Benim kitaplarımı Türkçe'de çap edirler. Heyder Melim, sizi inandırırım. Ev eynen nece ben yazmışam o çap edirler. Ama üstünde bazı sözler bize, bir yazılan altta yazırlar. Mesela, ben yazıram aktarmak, o üstte bir yazım altta yazı aramak. Bu cür taklarla kitaplar çapılır, hiç o tercümeye de ihtiyacı yoktu ve benim kitaplarım orada ona kadar kitabım çapılı ve çok bir memnuniyetle Türk okutucu bunu okuyor. Benim teklifim budur, hayır şeyden burada birbirimize gelin atmaca atmaya, ben çişin altındanımsa sen de ayrı yerden sen tatlansın. Doktor Melih, bir de, doktor Melih, bir dakika. Ben bir neçe de demişim ya derim ve siz de çok büyük bizim şairimiz, çok büyük şeyim olduğunuza göre bir neçe de meseleni araştırmaz derim. Ben özüm de aktarıştayım, ben bunu aynı 31'inde de demişim, bugün de derim. Ve hiçbir kesim fikrine de tesir etmek istemiyorum. Ancak yazar ki Azerbaycan Türkçesi. Gelin biraz derinden fikirleşek. Biz demek Türkçenin bir lehçesiyiz mi nedir? Dilin adı var. Hürmetli anar bir misal getirir ki, dünyada böyle bir precedent var. Kırım Tatar dili var. Mani olmuyor. Hayır, mani olmuyor. Ben bilmem aramlar. Kırım Tatar dili var. Ancak ondan sonra halkalar. Fransa, Fransız dilidir. İspanya, İspan dilidir. Yunanistan, her şeye mani olmuyor da ben özüm bilirim ne diyorum. Ben hiç vakit o mektepte okuyanda da suflördan istifade etmemişim sizin gibi. Ben hemşe ot bileyimle danışmışım. Yunanistan, Yunan dilidir. Çin, Çin dilidir. Rusya, Rus dilidir. Belarusya, Belarus dilidir. Ukrayna, Ukrayna dilidir. Çekoslovakya. Bu bir dildir. Ama indi ayrılıplar, evvel de belaydı, bir yerde olanda da. Çek dili ayrıydı, Slovakya dili ayrıydı. Ama bunların fergi, bizle Anadolu Türkiye'sinin olan fergden hayli az. Ben bunlarla danışmışım ama. Çek'le de danıştılar, Slovak'la danıştılar. Diyelim birbirimizle nereden de danıştık? Diyelim nereden de bizim dilimiz birdir. Bilirsiniz, dünya böyledir. Yani Türk dilli halklara bakar. Yani biz Türk dilli halklardan biriyiz ve Türk menşeili bir halktır. Kökümüz birdir. Özbek dili var, Kazak dili var, Kırgız dili var, Tatar dili var, Başkırt dili var, Türkmen dili var, Kumuk dili var. Şimdi biz ne o taraftan biz olalım? Demek bu Türk dilli halklarında her birinin dilin özünün bir adı var. Türk dilli halk, Tatar dili de var. Türk dilli halklar. Öbürsü grup diller var. Onların da her biri bir grupa dahildi ama her birinin öz adı var. Ama biz gelip dilimizi eleyek, yine de diyorum, ben bunu ihtiraz noktayı nezarından demirəm. Özüme istəyirəm, aydınlık getirəm. Siz bu işin mütəxəssisisiniz. Siz dil işlədirsiniz, dilçisiniz. Ve yaz, şehirler yazırsınız, romanlar yazırsınız, cemaata dil örgədirsiniz. Axı nə tər Azərbaycan Türkçəsi? Millətimiz nədir? Azərbaycan Türkü. Ne fark bu milletin iki adı olsun? Bəs niye Özbek demir özüne ki Özbekistan Türkü? Tatar niye demir ki ben Tataristan Türkiye? Bilirsiniz bunu gelin araştıraq. Siz deyirsiniz ki haçalama gelir. Ve bu böyle mübahisi olsa çok şey gelir. Elbette. İndi ben görürsünüz ne kadar
ben buna vakit sarf edeyim ve hesap etmiyorum ki ben burada çok büyük iş görürüm. Bu benim borcumdur. Çünkü ben bunu araştırmamış, bu hikayete mesuliyeti özlerime götürebilmenim. Ama araştırma için de bu suallar çıkır. Demek böyle çıkır ki, şimdi biz hem dilimizin adını yeniden, bu 60 yıl müddetinde yaşadığımızdan yeniden koymalıyız. Hem de milletimizin adını yeniden koymalıyız. Ondan ölçemizin de adını değiştirir. Bunu düşünmek lazım. Yine de derim, ben sizin sözlerinize itiraz etmek maksadıyla yok. Bu sualları veririm ki, biraz da bunu, biraz da nefer, mübahis yaparak görüyoruz bu harası, hara çıkarırız. Doğrudur, tarihimiz bizim ele bile gelip, talihimiz ele gelip ki, şimdi mesela bize Tatar deyipler. Ama biz Tatar değil ya. Neçe inler bize Tatar deyip? El Hasan Bey Zardabi de öz özüne Tatar deyipti. Kobisler de özlerine Tatar deyipler. Bes bu Bakı'da bir bile, Azerbaycan'da bir bile Azerbaycanlı ziyalı olduğu halde mektepler açılmıştı Ruski Tatarski Şkola. Bes niye bir o vakları Cəlil Məmmədqulzadə, Sabir, Üzeyr Hacıbəyov, Mehmet Emin Rəsulzadə, Əhməd Bayağayev, başkaları, Əlbəy Hüseynzadə niye bir durup demediler çağı? Necə Ruski Tatarski Şkola? Niye durup bunu bir etiraz edemediler? Hamı da bunu kabul edilir, Ruski Tatarski Şkola. Şimdi ben diyebilmem niye böyle olur. Ben hiç bunu tahlil etmek istemiyorum. Ama ben bununla sadece demek istiyorum ki, bizim indi akıbetimiz böyle olurdu. Bizim talihimiz böyle olurdu. Rusya'da bize Tatar dediler. Rusya'nın burada gubernatörleri bize Tatar dediler. Yazılarda bize Tatar dediler. Ondan sonra 18. yıldan gelipler Türk deyipler. Allah'a şükürler olsun. 18. yıldan 36. yıla kadar 18 yıl müddetinde Türk dili Türkiye'dir. 36. yıldan indiye kadar 60 yıldır biz Azerbaycan dili Azerbaycanlı deyiriz. Şimdi bas ne diyelim? Bak bunlara bir cevap var yoksa yok. Ah bunlara cevap olmasa biz karar kabul edebilmeliyiz. Ben sizin bir meseleye istedim münasibatı bildirim. Mesela hamıya malumdur ki Ərəblər, Misir'de Ərəbdir, İraq'da Ərəbdir, Əl-Cəzayir'de Ərəbdir, böyle. Ama hamısı deyilir bir dildir. Ama o dillerin müəyyən ləhcə fərqləri var. Ama demirlər Misir dili. Axı yerle adlandırma Azerbaycanlı sözü yeri bildirir. Ben Bakılıyam, Gəncəliyam, Qubalıyam, Lui şəkilçi milleti bildirmir axı. Ərəb, hamısı Ərəbdir. Ama demirlər ki, Əl-Cəzayir Ərəbi, demirlər ki, mesela İraq. İraq dili, ya Əl-Cəzayir dili, ya Misir dili. Hamısına Ərəb dili deyirlər. Neyse. Ben çizə bilərəm. Axtiyar müəllim, bu suala yine cevap vereceğim. Slavan milletleri var, Slavan dilleri var. Birbirine de çok yakın, elə bizim için de çok tarixen yakın. Rusya, Belarusya, Ukrayna. Bunların dili eynidir. Xüsusən Belarusya ile Rusya'nın dili eynidir, Rusin dili eynidir. Ona deyir Rus dili, o birisi ona deyir Belarus dili. Bəs niye deyil? Mən sizin sadece o Ərəb sözüne cevap vermek istedim. Yani böyle şeyler var ya tarihte. Biz burada istisna değiliz. Onu götürsen ona da cevap tapma olar. Bunu götürsen buna da cevap tapma olar. Her bir şey o zaman esaslandırma olar. Bu yerde esaslandırma olar. Ona göre bu esasların hiçbirisinin demek olmaz ki bu esaslanma ondan üstündür, o esaslanma bundan üstündür. Ama bizim tarihi akıbetimiz beledir. Şimdi biz tarihi bir merhalayız. Biz gene öyle bir karar kabul ediyoruz ki bu hem bu günümüzü hem geçmişimizi əks etdirsin hem de geleceğimiz için ve bugün devletçiliğimiz için biz yararlı olsun. Bak mesele burasında. Benim bir son sözüm de var. Bəli, buyur. Hörmətli prezident. Evvela siz bizim bu alimlere, buradaki ziyalılara bu kadar serbestlik verdiğinize göre, yani hamı öz fikrine serbestçiye hiç kesen çekinmeden deyir. Buna göre ben size çok minnettarım. Meyle gelir ki, bak burada eleşen bütün ziyalılar da
size öz minnettarlığını bildirir. Koy hamı öz serbest kişini desin ve ama mene de gel ki bunu yubatmak lazım değil, bunu kurtarmak lazım. Soğuk. Cumhurumu ortaya olsun. Zalim Han Yakup. Mühterem Prezident, hürmetli müşavir iştirakçıları. Defalarla burada qeyd olundu. Bugünkü məclis təkcə dilin söhbəti deyil, birbaşa Azərbaycan xalqının taleyi ilə bağlı çox ciddi mətləblər var. Ona görə də haqlı olaraq müzakirələr bu qədər rəngarəng olur, uzanır, razılıqlara, narazılığa səbəb olur. Çünki bu xalqın taleyidir. Və bu vaxta qədər Bəxtiyar müəllim qeyd elədi kimi, tutaq ki, 18-ci ildən götürək. Əvvəlcə türk dili. Əvvəlcə demokratik hökumət dövründə türk dili. 30-cu illərdə yenə türk dili. 30-cu ildən sonra Azərbaycan dili. 92-ci ildə yenidən türk dili. Yəni, bütün bu hadisələrlə bağlı elə bilin ki, biz millətimizin faziyələrini yaşayırıq bugün. Həmin faziyələrin məntiqi nəticəsini biz bugün də yaşayırıq. Ona görə, bugün qəbul olunan qərar elə bir qərar olmalıdır ki, gələcəkdə biz bu faziyələrlə geridən qarşılaşmayaq. Mən istəyirəm, Bəxtiyar müəllimin fikirlərini, Anar müəllimin fikirlərini, Kamil Vəliyevin fikirlərini, Tofiq Hacıyevin fikirlərini ki, mən dinləmişəm, qəbul elədiyim hissələri var o fikirlərin, mən onu biraz poetik şəkildə davam elətdirmək istəyirəm. 12-ci əsrdən üzübəri, biz dünyadan gedər olduq, qalanlara salam olsun. Bizim üçün xeyir dua qılanlara salam olsun. Yunus İmrə. Haqqımızda dövlət vermiş fərmanı. Fərman patşahındır, dağlar bizimdir. Dadaloğlu. Dost dost deyə neçəsinə sarıldım. Mənim sadiq yarım qara torpaqdı. Aşıq Veysəl. Bizə qalan əziz borç əsirlik zamanlardan, tarixi təmizləmək saxta qəhrəmanlardan, Nəzif Fazil Qısakürək. Mən biz Cevil Ağacıyam Gülxana farkında, nə sən onun farkındasan, nə polis farkında. Sərsənbə günündə çeşmə başında gözüm bir ala göz xanıma düşdü. Ələsgər, mübarizə bugün də var yarında, mən də onun ən ön sıralarında Rəsul Rıza. Ey öz doğma dilində danışmağı ağır bilən fasonlu ədəbazlar, ruhunuzu oxşamır qoşmalar telli sazlar. Bunlar qoy mənim olsun, ancaq vətən törək sizlərə qanım olsun, Bəxtiyar Vahabzadə. Yüzlərlə belə misallar səhmək olar. İndi deyin görək, burada bilildim ki, hansı Azərbaycan dilidir, hansı türk dilidir. Yəni, eyni kökdən, eyni qaynaqdan, eyni dayaqdan, eyni mayadan gələn dilin var. Bunu niyə bölürsən, niyə parçalıyırsan, niyə ayırırsan? Bugün hörmətli prezidentimiz çox sağ olsun ki, Bəxtiyar müəllim dedi, bu qədər müqəddəs işə, bu qədər müqəddəs münasibətlə yanaşır. Gəlin, taleyin bizə verdiyi fürsətdən yüksək səviyyədə istifadə eləyək. Bana belə gəlir ki, biz türk sözündən, türk dilindən, türk nəfəsindən, imtina eləməklə çox şeylərimizi itiririk. 1000 illik tarixi həqiqətləri 60 illik siyasi çaxnaşmalara qurban vermək olmaz. Amma mən yenə gəlirəm, mən də təsdiqləyirəm Azərbaycan dili olsun. Ancaq Azərbaycan dili ayrılıqda o qüvvəti, o siqiləti ifadə eləmir. O bizim kökümüzdə olan ağırlığı, şəhdi, şirəni, o barlı budaqları ifadə eləmir. Ona görə Azərbaycan türkü ifadəsi işlənsə, konstitusiyada bu cür yazılsa, mənə belə gəlir ki, hamı tərəfindən razılıqla qarşılanar. Eyni zamanda nəzərə alın ki, 25 milyon sənin cənubu Azərbaycanda yaşayan soydaşların özünə türk deyirsə, 60 milyonluq Türkiyə, türk xalqısa sənin vuran, qolun, görən gözün səviyyəsində sənin taleyinlə hər gün məşğul olursa, onsuz da itirə-itirə gələn Azərbaycan xalqı bugün niyə daha böyük itkilərlə yaşamalıdır? Ona görə də mənim ürəyimdən keçən arzu budur ki, Azərbaycan türkü bu qaydada qalsın, bu səviyyədə öz yerinə yetirilsin. Belə olsa biz daha çox uzarıq. Nəinki Azərbaycan dili qalsa başqa, Azərbaycan türkçəsi terminin də və hörməti prezidentimiz çox düz izah elədi onu. Azərbaycan türkçəsi deyiləndə də qaranlıq qalır, aydınlaşmır. Amma Azərbaycan türk dili, burada sənin həmi yerinə hörmətin, həmi millətinə, həmi dilinə, həm də dilinə hörmətin öz yerində qalır. Sağ olun, təşəkkür edirəm. Qadın Qadın, Nədimdən Şəhq Qalibdən də fikir dəcəyir, o nə təşəkkür? Bəli. Nədimdən Şəhq Qalibdən? Hörmətli Fərəməz müəllim, onlardan da dəyərəm.
Ancak Dardaloğlu Türk dünyasının dil Allah'ıdır. Ondan demeyin hep tüm Türklerden demeyin. Bana birbirinize mani olmayın. Serbest sere danışsın. Afe Kurbanov bu dilçidir, profesördü. Hürmetli Fazitli Prezident, ben kabahçadan size öz teşekkürümü bildirirəm ki, bugün mənə bir mütəxəssis kimi burada öz fikrini deməyə imkan yarattınız. Mən onu qeyd etmək istəyirəm, nədənsə bu son vaxtlarda mənə qarşı ayrı-ayrı tədbirlərdən ayırmaq fikri meydana çıxıb, sırağa gün akademiyada keçirilən iclasda proqramda mənim adım ikinci olanlar mənə dünən orada söz, sadəcə söz vermədilər mən orada çıxıb sözümü deməyə. Size ben bir de üst teşekkürümü bildirim. Bir şey yoktu, bir şey unutmamışsam. Daha da yüksek seviyede başlıyorum. Onun için de çok çok teşekkürümü bildirim. Çünkü bu arada danışanlar bugün danışmayacaklar. Çok sağ ol. Hürmetli müşavir iştirakçıları, aziz prezident. Bugünkü mesele halkımızın hayatında son derece vacib meseledir. Ve bu xeyli vaxtı Azerbaycan hayatında bu mesele başlayıp, xalqımız arasında, gençlik arasında elə bir dolaşıqlıq əmələ gətirib ki, bu dolaşıqlığa biz təcili şəkildə son qoymalıyıq. Respublikanın orta məktəblərinin aşağı siniflərində türk dili öyrədilir, ali məktəblərdə Azərbaycan termini öyrədilir, qəzet jurnalların çoxunda elmi ədəbiyyatda Azərbaycan türk dili, xüsusilə ali attestasiya komissiyasında olan sənədlərin hamısında Azərbaycan türk dili, çox yerdə də Azərbaycan türkçəsi. Bu adın bu şəkildə olması şübhəsiz ki, bizim xalqımızın, bizim millətimizin xeyrinə deyil və biz bunu tezliklə aradan qaldırmalıyıq. Burada çıxış edənlər və ümumiyyətlə bütün sənədlərdə mənim rast gəldiyim birinci Azərbaycan dilinə türk dili demək məsələsidir. Mən onu demək istəyirəm ki, biz bir məsələni unutmamalıyıq. Hamımız danışırıq və mən diqqətlə də qulaq asırdım. Axı türk sözünü biz tarixdən istifadə edib onu işlətmişik. Biz türk sözünü eşitədəndə bizim qonşumuz Osmanlılar Osmanlı dil işlədiblər. Bu söz qoşalaşmayıb. İndi bu saat Azərbaycanda türk dili, Osmanlıda da türk dili deyilmiş olsa bu türk dillərini hansı cəhətlə fərqləndirəcək? Mən üzr istəyirəm, şairlərimiz burada oxudular ki, türk dili ilə Azərbaycan dili tamamilə eyni şeydir. Bunu şehrini doksanız, birbirini boşa düşeceksiniz, nesrini doksanız. Ben hamınıza müracaat edirəm. Tebeli göre biz hamımız bakarız. Meğer Türk dilinde olan denişlerin hamısını, siz veya ben, onun hamısını hiç olmasa 50% başa düşürür mü? Gerçi şekilde yok. Ona göre de meseleleri karıştırmak lazım değildir. Yani siz başa düşebilirsiniz. Ama ben dilçi kimi o sözlerin manalarını dəqiq başa düşürüm ve buna göre size replikanın dikkat şekilde ihtiyaç yok. Mən buna istərdim ki, əgər biz türk dili terminini istifadə ediriksə, onda gələk biz qonşumuza xahiş edək ki, siz 1299-cu ildə yaradılmış Osmanlı İmperiyası, Osman Qazının yaratdığı imperiya, o adlan olan, o adlan yaradılan din, onları siz imtihan edin, onları qəbul edin, biz sizə özümüzü türkümüzə qaydalım. Bunu fikirləşmək lazım. Biz bu saat bunları boşa işlətmiş olsaq, mən onu bilirəm ki, biz dilimizi itirəcəyik. Burada hürmətli prezident çox dedik dedi ki, dinle beraber millet meselesine bakın. Bunun ardınca aynı şekilde millet meselesi gelir. Eğer dilimiz Türk dili, milletimiz Türk dili, milletimiz Türk, bunda bizim neyimiz kaldı ki? Biz bizi tarihen, bizim babalarımız, bizi yaradıp yaşadanlarımız, bu dili bize bunun için diyecek ki, hazırlayıp, yaradıp getirmişti ki, biz şimdi bunu tamamıyla lerrede sıradan çıkaralım. Burada bir təklif də olunur ki, Azərbaycan türk dili işlədilsin. Hörmətli müşavirə iştirakçıları, Azərbaycan türk dilini işlətmək bu termin dolaşıq termindir. Axı ad yaratmağın özünün dildə, dilçilikdə, xalq arasında qayda qanunları vardır. Buna görə də Azərbaycan türk dili dedikdə Azərbaycan məkandır, türk dili də bildiyiniz kimi addır. Onda belə çıxır ki, bu kəlmənin özünü Azərbaycanda türk dili, mənası budur. Onda mən deyirəm, Azərbaycanda ləzgi dili, Azərbaycanda tat dili, Azərbaycanda fars dili. Belə də ad olar, mənə belə gəlir ki, bu şəkildə Azərbaycan dilinə ad qoymaq tamamilə səhvdir. Mən indi bir cədvəldə burada qeyd eləmişəm. Bax, kimiz? Bizim hazırda türk dünyasında işlənilən 23 dil vardır, müasir türk dilləri.
Bunların adlarından Azerbaycan dili, Kakavuz dili, Türk dili, Türkmen dili, Altay dili, Karakalpak dili, Kazak dili. Ben bunları sadalamıyorum. 23 dilin 23'ünde de halkın, milletin, ölkənin adıyla bağlı dilin adı vardır. Eğer biz bu ənənəni pozacaqsa, biz burada ne kazanmalıyız? Ona göre ben nezirde duram. Təkcizim bundan ibarətdir ki, biz bu terminlə getməməliyik. Həmçinin burada Azerbaycan Türk ləhcəsi deyilir. Azerbaycan Türk ləhcəsi, axı burada ixtisasçılar var, dilçilər var, terminlər var. Bütün o ümumi dildən, törəyən dillərin hamısı diyalektdən, ləhcə, sonra bu inkişaf edib müstəqil dillərə keçib. İndi biz tarixin təşərrini geri fırlamalıyıq ki, biz müstəqil Azerbaycan dili, Azerbaycan ləhcəsi, birazdan da Azerbaycan diyalekti, birazdan da parış ümumi Türk dilinin tərkibinə. Bunu biz eləyə bilərik mi? Mənə belə gəlir ki, biz burada böyük səhvə yol verərik və burada da biz diqqətli olmalıyıq. Mən yeri gəlmişkən bir məsələni deyim. Özbəklər 1930-cu ilə qədər özbək dil, özbək anlayışı onlarda olmayıb. Özlərinə Türk, dillərinə Türk dili deyiblər. 1930-cu ildən bu yana özbəklər özlərinə özbək, dillərinə də özbək dili deyiblər. Bəs necə olur ki, bu da Türkdür kökə itibarilə? Bu məsələni qaldırmır. Biz elə həftə başı bu məsələni qaldırırız ki, biz filan məsələ. Mənə belə gəlir ki, biz bu dalaşıqlığı aradan qaldırmalıyıq. Mənim fikrimcə belədir ki, bir ixtisasçı kimi, bir mütəxəssis kimi Azərbaycan dövlətidir, Azərbaycan xalqıdır, Azərbaycan dilidir. Mən bu dilə, bu xalqa, bu istiqamətdə müvəffəqiyyət arz edirəm. Göyüşov Rəşid, tarixçi, arxeoloq və keçmişdən tanıdığıma görə deyirəm, çox fədakar bir təhqiqatçıdır, bizim tariximizi araşdıranlardan biridir. Hörmətli Prezident, hörmətli müşavirə iştirakçıları. Mən Prezidentimizin Azərbaycan dilinin adına bu qədər həssaslıqla yanaşmasını düzgün başa düşürəm və hiss edirəm ki, xalq yaraşır, yanaşır bu məsələ. Çünki heç bir vaxt xalqın bu qədər güclü elmi potensialı yanın istiqamətləndirən güclü prezidenti olmamışdır. Siz bilirsiniz, birinci əsrdən Romalılar, dalınca Sasanlar, sonra Ərəblər, dalınca Səlcuklar, sonra da Ruslar. Heç bir vaxt bu xalq müstəqil olmuyor. Və əgər indi müstəqilliyimizi əldə edib, vahid bir dövlət kimi özümüzü dünyaya elan edirsə, vahid bir xalq kimi özümüzü bütün dünyaya elan edirsə, gəlin onun dilini də vahid, dilini də dövlətin dili kimi tüm dünyaya elan edecek. Maralı burasıdır ki, ister tarihi bakımdan, burada tarihçiler otururlar, bilirler. Azerbaycan dili termini düzdür. Çünkü bu büyükü termin değil, bunu çoktan işledikler. Bunu 14. esirde Azerbaycan dilinin gramatikası yazılıbdır. Ve Azerbaycan'ın o geopolitik bakımından Azerbaycan dili terminin işlenmesi son derece vacibdir. Mən indi burada biraz açıq danışmaq istəyirəm. Siz bilirsiniz ki, Xəzər dənizinin qərb sahili başdan ayağa kiçik etnoslardır. Böyük Qafqazın şimal hissəsi kiçik etnoslardır. Kiçik Qafqazın bir tərəfi də kiçik etnoslardır. Və biz əgər Türk dili elan edirsə, mən hörmətli prezident, bizdə dövlət İmtihan Komisyasının sədriydim Bakı Dövlət Üniversitesində. Orada bir oğlan imtihan verərkən mənə işarə edər ki, bunun pasportuna al bax. Aldım, baxdım, gördüm bu pasportun üstündən Azərbaycanlı sözlü pozubdur, yazıb Kürt. Soruşdum ki, oğlum, niyə biləyəmsən? Dedi ki, 5-6 adam yürüşü ora elan elədilər bizim dilimizi Türk dili, ama ben Türk değilim kardeş. Ona göre ben götürdüm bunu, üstünden Azerbaycanlı sözünü çıkarttım ve yazdım özümü Kürt. Ben çok xahiş edirəm, bu mesele biraz hassas yanaşmak lazımdır. Azerbaycan vahid dövlətdirindir, müstəqil dövlətdir, onun vahid de dili olmalıdır. Her yaxşı bilir ki, Türkler bize Azer deyirlər ve Türkiye'nin özünde de çok Azerler yaşayırlar. Ben Ankara Üniversitesi'nde mühazirə oxuyanda Bəxtər müəllim, yəni tələbələr mənim çox çətinliklə başa düşürdülər.
Ama Tebriz Üniversitesi'nde istediler mene tercümeçi versinler. Telebeler özleri akül saldılar ki bize tercümeçi lazım değil. Şimdi siz deyirsiniz Türkiye'yle biz, ben çok özür istiyorum, sizi çok isteyemedim. Ne yaptı çok istiyemez, size de böyle hürmetim var. Siz deyirsiniz Türk diliyle bizim dilimizde, Özbek diliyle onda. Yani davet vermişler Kemal Üniversitesi'ne, gece seyretin oturdum bir koca, karıyla, Türkiye'yle sohbet edin ki belki bunun birce kelime, dilinden bir şey başa düşün. Bilirsiniz orada teloğutlar, şoslar, hakaslar, altlar ve çoklu Türk dilli halklar yaşıyorlar. İnanın onlar hiçbirini başa düşebilmedi. Ahi niye biz, neden ben bu halkın dili değişiler? Bu ne, bizim tarihi talihimiz evet ki, ana dilimizde, milli dilimizde yazılı edebiyat kalmadığından biz tarihimiz de emelli başta gelebilmemişiz. Tarihimiz de emelli başta gelebilmemişiz. İndi vaxt gelip çatır ve prezidentimiz 78. yılda hele bu dili doğrudan da formalaştırıp konstitüsyada neyse hatırına yok, dünyalık hatırına o vaxt çalıştı. Eğer yadınızdaysa səhv eləmirəmsə konstitüsiya 77. yılda kabul olunmalıydı. Ama Heydər müəllimin o vaxtki gərgin fəaliyyəti nəticəsində bu Azərbaycan dili dövlət dili kimi konstitüsiyaya daxil edildi. Ve ben indi təzdənən yine de Heydər Əliyev həmin dili termini dəyişir. Türk dili eləsə buna el oba, cemaat ve Heydər müəllimi tanıyan bütün dünya ictimaiyyəti ne deyir? Mənim gəlir ki, Azərbaycan dili dövlət dilidir yazmaq heç də fəlakət deyil. Bu əksinə Azərbaycan gerçəkliyi ve Azərbaycan reallığını bugün əks etdirir. Ona görə mən də tərəfdarıyam ki, konstitusiyamızda Azərbaycan dili dövlət dilidir yazılsın. Dikkatinizə görə sağ olun. Cəmil Quliyev. Möhtərəm prezident, hörmətli müşahidə iştirakçıları. Mənə belə gəlir ki, bugünkü müzakirə olan məsələyə əgər biz prezidentin ilk çıxışında qoyduğu məsələ baxımından yanaşsaq, mənə belə gəlir ki, məsələni biz düzgün həll etmiş olarıq. Mən öz konstitusiya layihəsinə olan qeydlərində yazmışam ki, həm elmi cəhətdən, həm tarixi cəhətdən Azərbaycan dilinin dövlət dili olması bu hər cəhətdən düzgün və masir dövrün tələbinə uyğun olan bir zəruri bir məfhumdur. Elmi cəhətdən axı gəlin bu Azərbaycan dilinin dövləndə bir dilin özü nədir haqqında anlayışdan elmindən yanaşaq. Axı dil özü tarixi bir kateqoriyadır. Bundan ben geniş bir kateqoriyadır. Fikir söylemek istemiyorum. Çünkü bu ayetleri onu bilirsiniz. Ama hazırda kalıyorum. Axı dil şuur kadar da kadimdir. Dil özü tarixi bir inkişaf billeti kekiptir. Ona göre de tarixi özü dili inkişaf ettirir. Demek her bir milletin dili, o şimdi Azerbaycan dili onun ictimai siyasi tarihi zerreti ile inkişaf edilir. Bu evli cihetinden hareket böyledir. Ve ona göre Azerbaycan halkının oradaşlar ciddiyeler ki bak Türk dili yazılıptır, Tatar dili yazılıptır vesaire vesaire, bu hamsa düzdür. Bu var. Ama bir şey verir ki bu rakımlarda ahirden bir geçmiş çal dövründe anketa dergi olunur. O anketada Rusya dahil olan hansı hakları gösterilir. Yazır ki Stalyan'da kimlerdir? Polşalar vesaire vesaire. Ermeniler. Sonra ki İna Narod'tu. İna Narod'tu. Anketa çap olurdu. Maskada son kitapların birinde. İna Narod'tu. Orada yıldız koyuyor aşağıda. Kimdi İna Narod'tu onlara giriyor? Kafkas Tatarları ve de Orta Asyalılar. Bizim o anketada adımız yoktu. Ama 1911 yılda burada bazı
Çıkışlarda dediler ki ya bu Azerbaycan sözü Stalin bize veriptir. Ya da ki başka yoldaşlar deyir ki o bizim dilimizi de Azerbaycan dili vesairende Stalin'in kayın gösterişiyle dünya bize hayrede bulan tamamen hiçbir tarihi senaryo uygun değil. Ben o yoldaşlar çizdiği için bunu ben onlara senetle gösterdim. Ben onlara hazır olarak gösterebilirim. Ama mesela bir misal geçtim. Tezeye misal. 1911 yılda Ruska'ya etkilatıyı da çıkarttır. Ruska'ya etkilatıyı da 1911 yılda Oktyabr 1. civarında orada ayrıca bir olacı ve kadar. Ben onu öz kafirkanda çıkarsı getirmişim. Ayrıca istersen bunu okuyabilirim o dilde yazıktır. Ama mezun budur. Adı neydi? Azerbaycanski Tatarı ve tezide Azerbaycansı neydi Kafkaski Tatarı. Sonra yazmış ki bunlar 600 niçenin bir Rafun Güveyyası'ndadır, 500 niçenin Başçı Güveyyası'ndadır ve 400 niçenin Yerevan Güveyyası'ndadır, 180 niçenin bir de Tbilisi'dedir. Sonra yazır ki, Azerbaycanski yazık, Azerbaycanski yazık, Kasiyes diye, Rasbastalyos, tarzı. Bu 1911 yılda özellikle o birinci çift tonunu hazırlanan çok görüken bir alimler olmuştur. Hemen o dönemde benim Azerbaycan dilim, benim milletim çok bir ezaf yolla keçip elde ediptir. Neyse biliyorum ki Azerbaycan dili 20. esirde Azerbaycan milletinin elde ettiği en büyük servettir. En büyük kazancıdır. Bu eyni ve tarihi noktasında. Ama kaldı ki ben sabiliyorum ki ben yeni teşkil ettim bizim prezidentin demek o görüşünü. Hakkında da münasebeti bildirmek istiyorum. Ahı, buradan da fikirin tercih sesidir, dil. Tevekkülün ayrılmaz sesidir. Dil ayrılmaz sesidir. Bir sonra Azerbaycan ideologası hakkında düşünürük. Azerbaycan'ın milli ideyası hakkında düşünürük. Azerbaycan milli ideyası bazıları deyirler ki Azerbaycan ideologiyasını yaratmak lazımdır. Mesela meselenin özü düzgün değil. Azerbaycan milli ideologisi milletin yaranması gününden önceki bir inşaattadır. Var! Ama biz neyi müdahale edemeliyiz? Bizim demeyemez ki bizim ideologimiz yoktur. Milli ideologimiz yoktur. Söpetmeniz olmaz. Milli ideologi millet yarandıkça da onun ideologisi yaranır. Bunlar birbirinin vekte teşkilidir. Bir tekten millet ideologisi. Bir millet olarak milleti yetiştirir. Bu bakımdan, indi tarihi bir şanstır düşüp bizim baktığımıza. Heyf ki, bunu biz çok derinden dert etmemişiz, özür istedim. Eğer derinden dert etseydik, bütün indiki 20. esrin tarihlerinde, 21. esrin astanasında, Azerbaycan'ın tarih yüklü meseleleri, bunu özür gördüğüm mesele o tarihlerden biridir. Biz bu kere ona münasebet yerdir. Sadalanmamalıyız ki vaktiyle falan olsun, Türk dilini olsun, hamsi düzdür. Onlar kısmet falan olmaz ki. Can yaşa bir gün ki bizim Azerbaycan'ı milletler ailesinde tuttuğu mevziden onun geleceği yoktu benden. Hürmet biz, ben hesap edelim ki sizin gördüğünüz mesele demek o Azerbaycan halkının geleceği yoktu benden. Esas mevzu meselelerden biridir. Bu bizim Azerbaycan dilinin ideologiyası meselesidir. Belki de biraz primitif çıkar benim o. Ben dindi sizin kimi vatandaş kimi ve heyecanlıyım. Mesela canında yazar Azerbaycan Türkçesi. Ne verir bize? Gel bu soruna cevap da. Eğer bu Azerbaycan Türkçesi benim büyük Azerbaycan devletçiliğime, Azerbaycan milletine, onun geleceği noktasında, onun karşımıza durduğu bizim kıyaklarımız noktasında, amağımız noktasında ne verir bize? Eğer bir hayır varsa diyeyim diyeyim. Ama ne yazık ki, indiki o siyasi kurum noktasından, biz ki karşımıza koymuşuz. Mesela diyor, Azerbaycan ideologisi var. Ama can o bir bu Azerbaycan ideologisi hansı seviyededir? Hangi seviyede bu Azerbaycan ideolojisi? Ben ne sorsanız derdim ki çok aşağı seviyededir. Burada ona göre de ben hesabilirim ki eğer tutmam ki ben yazan ki Azerbaycan Türkçesi sabah yazmayamında Azerbaycan
Türkçesi ideolojisi. Bu değil mi mesela? Benim ideolojim Azerbaycan ideolojisidir. Azerbaycan milli ideolojidir. Ben hem de fark ediyorum ki 60 milyonluk bir Türk halkı var. 60 milyonluk bir Türk halkını ben başa düşebilirim. Çetin de olarak başa düşmek. Ben de Azerbaycan dilinde kimi Türk kitaplarını okuyorum. Ancak onu okuyorsak bende bir tane kitap idrak yaranırdı. Azerbaycan dili Türk dilli halklara mahsustur. Ve ben de çok şeyden fark ediyorum ki 60 milyonluk bir din halkıyla ne yaşayabilen ve bazı halk var. Ona göre de neyse bilirim ki tamamıyla düzgün meseledir. Bizim konusunda Azerbaycan dedi. Bu meseleyi merak edeyim ki bir de özür istiyorum. Bir giriş müzakere etmeye ihtiyaç istedim. Çünkü milletin adıyla, milletin onun elde ettiği servet ile hiçbir size ihtiyar vermiş ki oynasın. Sağ olun. Hüseyin Abbas Sadat. Ben hürmetli prezidente minnettarım ki bize serbest danışmaya icaz edilir. Biraz dur da alın ki sesin yazan... Ses geldi ama bakalım hala. Ne gerek var mı? Hürmetli prezident, aziz dostlar. Ben minnettarım prezidentinize ki bize burada serbest danışmaya icaz edilir. İsrail Hanım'a bu sözü bize dedi. Ve ben Irak çıkışından münatıkların sözlerine kulağı astım. Ben onun taraftarıyım ki Azerbaycan Respublikası'nın devlet dili Azerbaycan dili. Yazılmasın yazılın Azerbaycan Türkçesi. Neye göre? Hele 1906 yılda Azerbaycan halkının büyük oğlu Hasan Bey Zardabi Hayat gazetinde yazırdı ki biz Rusya'nın tabliğinde olan Müslümanların hamısı Türklerdir. Bizim asıl dilimiz Türk dilidir. Bunu yazıp Hasan Bey Zardabi. Büyük Rus şairi Lermontov 1837 yılda Kafkaz'a sürgün olanda Şamakı'da olup, Şamakı'nın Tercan kendinde olup, orada bir aşıktan aşık garip dastanını işitip, hemen dastanı yazıp ve çap ettirip, özde Lermontov Türk dilini bilirdi. Yazırdı ki, Türkis Kaska, yazmış ki Azerbaycanskis Kaska. Demek tarihen biz Türkler olmuş, ay başa dönüm, Azerbaycan sözü gondarma sözdü. Sonradan emele gelip, Azerbaycan sözü torpağın adıdır, yerin adı değil. İspan, İspanya, Gürcü, Gürcistan, Rus, Rusya, Özbek, Özbekistan, ama Azerbaycan, Azerbaycanlı. Özbek, Özbekistanlı diyor ki, kaç eyim siz de danışarsın, ben size mani olmaram. Kaç eyim bulasın, benim fikrimi diyorum, hadi belki sen vereceğim. Mani olur. Herkes yere serbest danışabilir. Biz orta mektepte okuyanda, yaşım ona çatır cazı vereyim, bahtiyarla bir yerde okuyorduk. Bizim kitaplarımız Türk diliydi, başka dönüm. Şimdi Heydar Ali'ye veriyordu o kitaplarını oradaydı. Türk dili, Azerbaycan dili doğruydu. Türk diliydi. Benim anamın pasportunda 48. yazmışlar Türkçanka, Türk. Sonra 48'de değişti şanımız, elediler Azerbaycan'da. Bu sonradan emeğe gelip, yukarıdan göre gösteriş gelip. Sonra benim yadımdadır 1978 yılda yeni konstitüsya kabul edende Azerbaycan Yatışar Tarihinde iclas oldu. Hemen iclasın sədri mən idi. İclasda bir məsələdən söhbət getdi, Azerbaycan yatçıları Sabir Rüstəm Xanlı durub orada təklif elədi ki konstitüsya Azerbaycanın devlət dili Azerbaycandır yazılsın. O vaxtı belə bir şey demək belə çox böyük günah tələb edildi. Biz başqa yatçı adamı dəstəklədilər. Həmin protokol göndərdi sonra yuxarılara. Səs çıxmadı. Sonra İmran Qasımovu çağırdılar yuxarılara, müzəkkimin yanına, deyə bilmərəm. Sonra bizdən xahiş elədilər ki, mənə dedilər, Hüseyin Abbaszadə, sən icrasın sədri kimi icrasın qərarını yaz göndər.
Mən də iclasın qərarını yazıb göndərdim qoç ətimatına. Yəni indi Mərkəzi Komitənin arşivində həmin qərar qalır. Azərbaycan yazıçıları həmişə Azərbaycanın dövlət dili türk dili olmasını istəyiblər, dəstəkləyiblər. Amma Azərbaycan dili mənim əzizlərim, mənim qardaşlarım belə olmaz. Mənim nəvəm 4-cü oxuyur. O vaxt sən yazdın ki, türk dili olsun. Yox, Azərbaycan dili. Ben niye yazmadım? O vaxt türk dilinden boğazı, dini boğazından çadırmıram. Çıxardaydılar da, ne olar yazaydın da. Eşi, bizim halkımızın böyük sənətkarı, Hüseyin Cavit türk dilində yox, Hüseyin Cavit öldürdülər, məhv edədilər. Bizim bir çox böyük oğullarımız, böyük sənət adamlarımızı türk diliyə, onlarca pantürkis deyib tutup basırlar bunları. Necə deyə bilərdir bunları? Hele o vaxtın özündə Heydər Əliyeviç, Azərbaycan dilinin yazılması devlet dili böyük hadisiydi, böyük hünərdi. Mənim yadımdadır. Ama bilirsən nə var, o vaxtları biz əməkdaşlıq edirdik. Və keçən dəfə də mən dedim, Azərbaycan dili yazmaq üçün mən nə qədər orada mübarizə apardım. Amma mən açıq üzvunuza deyirəm, hamımızın. Sənə də deyirəm, Bəxtiyar müəllimə də deyirəm, hamımıza deyirəm. Biriniz də gəl bu vaxt mənə deməmişsiniz ki, türk dili yazmaq lazımdır. Düzdür. Heç biriniz deməmişsiniz. Ulaq, yoxulduk deməyə. Heç biriniz deməmişsiniz. Azərbaycan demişdilər. Azərbaycan demişdilər. Azərbaycan dili demişdilər. Onu demişdilər. Ama türk dili dememişti. Bir gün Moskvada Yatışar tağında söz düştü Ukrayna Belarus Yatışar'ın birlikte. Mənə dediler ki, ay Hüseyin, sizde yazılır mı konstitusiyada Azerbaycan'ın devlet dili Azerbaycan dili dedim ha. Dedi Ukrayna'da yazılmıyor, Belarus yazılmıyor. Ben senden kahiş edirəm. Sen o şeyi gönderdin konstitusiya. Hemen benim mektubum benim arşivimdədir. O məlumdur. Mən konstitusiya tapdım gönderdim onlara. O məlumdur. Bizim o vaxtlarda bizim devlet Azerbaycan diliydi. O vaxtı Türk dili eşim deyə bilməz benim əzizlərim. İndi deyirik biz. Ama Azerbaycan benim şəxsən təklifim. Mənim nəvəm 4-də oxuyur. Mən deyirəm Azerbaycan dil, baba Azerbaycan dil, türk dili. 4-cü oxuyur, mən türk dilini oxuyur. Dəstikləri də var. Uşaqların beyninə yeridirib türk dili. Ona görə təzədən kitablar cırılsın, kitablar təzədən yazılsın. Onlar da Azerbaycan dili. Mən elə bilirəm ki, bu çox çətin olar. Müəyyən qədər genə də bir təxminən bir müəyyən nəslin uşaqlarına zərbə vurmuş olaraq. Mənim təklifim budur. Yazılsın konstitusiyada Azərbaycanın devlet dili Azərbaycan türkçədir. Çünki yerin adına deyirlər şey, Kırım Tatarları, Kazan Tatarları. Siz onu bilin ki, Kırımda Tatar olmayır. Kırımda türk olur. Ona görə Ruslar heç cürə Rus imperiyası deməyini türk deyil. Bizə nə deyirlər? Deyirlər bizə Basurmani. Deyir bizə Tatar, Azərbaycansı. Ömründə bir adam deyin bizə türk deyil. Biz istəmirlər türk deyilsin. Aydındır, aydındır Hüseyin müəllim, aydındır, aydındır. Mənim təklifim belədir. Aydındır. Əliyev İqrar. Hörmətli prezident, hörmətli toplantı yoldaşları. Mən şair deyiləm, emosiyayla danışa bilmirəm. Mən ancaq faktlarla danışmaq istəyirəm. Benim çok hoşuma geldi Səmədoğlu'nun çıkışı, həddən ziyade çok hoşuma geldi. Ama onun bir sözünü etiraz eləmək istəyirəm. Dedi ki, tarixi araştırmak lazım deyil. Lazımdır. Mən qətiyyətlə deyirəm ki, mən Türk dili Azərbaycan Respublikasının dövlət dilidir, buna etiraz eləyirəm. Eğer bizim konstitusiyamızda dövlət dili, türk dili yazılsa və məni türk saysalar, qəti deyirəm sizə. Qəti mən həmişə Azərbaycanlı yazacağım, Azərbaycan dili yazacağım. Niyə görə bu saat deyim sizə Heydər Əliyeviç, niyə görə? Bax, mən bura gələndə Qumirovun kitabını gətirdim. Drevni Çovki. Bu, nəinki sabiq SSR-də hətta dünya maştabında çox görkəmli türk olubdu. Mən onun bir neçə fikrini sizə çatdırmaq istəyirəm. Əsər rus dilində yazıldığından rus dilində oxuyuram. Na foni mirovoy istoriyi drevni türkskogo narodu i sozdanogo im державы сводится к вопросу, почему тюрки возникли и почему исчезли? Оставив, хайш ederim bana fikir verin. Оставив свое имя в наследство многим народам, к
которые отнюдь не являются их потомками, в том числе и мы с вами. Попытки решить эту проблему путем анализа только политической истории или только социальных отношений делались неоднократно, но не дали результатов. Древние тюрки, несмотря на огромное значение в истории человечества, были малочисленны. Несмотря на бурда дейр тюрчилер хаккында, оларын тарих хаккында, несмотря на все сказанное, путь, на который вступило древнетюркское общество, был гибельным, так как противоречия, возникшие в степи и на ее границах, оказались непреодолимыми. Критические моменты, подавляющее большинство степного населения, отказывало ханам в поддержке, и это привело в 604 году к распаду каганата на западный и восточный. В 630-659 годах потери самостоятельности и гибели народа, гибели народа в 745 году. Конечно, эта гибель народа еще не означала уничтожение всех людей, его составлявших. Часть их подчинилась уйгурам, унаследовавшим власть в степи. İkrar müəllimində bu tarix aydındır. Sən bu məsələ indi bir şeyi də yoldaşlara çatdırmaq istəyirəm. Çünki çox belə birisi hərdən bir elə məsuliyyətsiz danışıqlar olur. Deyir ki, bizim adımız olsun Türk. Azərbaycan türkçəsi, Azərbaycan türkü. Niyə görə mən bu türkün əleyhinəyəm? Çünki Heydər Əliyev bu mənbələrə görə o Türk 500 aileden ibaret olan Türkler, Akina'nın rehberliği altında olan Türkler, Türk dilinde danışmadılar. Onlar Mongol dilinde danışırdılar. Niye değil? Hemen o ne terbiyeler, onlar için gondarma dil olan. Yalnız sonra 6. 7. eserlerde o Türklerin kalan hissesi Türk adını kabul edilmiştir. Türk millet, halk kimi mahvoldu gitti. Düzdür. Türk adını taşımayan, Türk, hayırlı şeylerin buna fikir verin. Türk adını taşımayan diğer Türk dilli halklar, bir sıra hallarda, oruç demişsiniz, loh yürücü, Arabım, itagdali, kabul elediler Türk adını. Türk adını bu saat kabul elemek, böyle bu saat Türkler için, Osmanlı Türkler için kabahattir. Çünkü Türk, böyle bir ailenin 23-24 dilin nümayendesi olan böyle bir ailenin adıdır. Ve şimdi eğer bir, Rusça gene de var, Razmi Feyiz, birine Surat deli olmasını Türk değiller. Bizim dilde bu ayrılma yoktur. Biz Türk diyende Türk halkları düşünürük ya, basir Türk. Osmanlı Türkçesini düşünürük, Osmanlı Türklerini düşünürük. Orasını da demek lazımdır ki, bazıları deyirler ki, biz niye bizim o nedir, müeyyen dövrde kabul edildiğimiz Türk adını atak üstümüzden. Meğer Osmanlılar 5-6 esir işlettiği Osmanlı merhumunu atmadılar mı üstünden? Müeyyen siyasi maksadları güdüp, Türk, İnkılaptan sonra Türkler özlerini Türk adlandırmadılar mı? Türkler, Türk rehberleri dediler ki bize 100 milyonluk Türk milleti lazımdır. Buna göre Türkiye'nin adını Türkelediler. Bize bu saat 100 milyonlu Türk lazım değil. Bizim özümüze 5'tir Azerbaycanlılar. 35-40 milyonluk Azerbaycanlıyız. Bizim bu saat o siyasi oyunlara baş koşmaya ne hevesimiz ne imkanımız var. Ve ben ona göre de hesap edirim ki Azerbaycan dil olmalıdır. Azerbaycan Respublikası'nın devlet dili Azerbaycan dili olmalıdır. Nedir Azerbaycan Türkçesi, ne Azerbaycan Türk dili olmamalıdır. Finale gelmez doktoru Hasan Kuluyev. Dilçiliğin üstünden. Hürmetli Prezident, hürmetli müşavirə iştirakçıları. Bu az xalqı, az budun ümumiyyətlə Orxan Yenisey abidələrində 5-8-ci əsr abidələrimizdə
İmam Türk abidelerdi ki bu abideler az budun, az tarih, bu terimler işlenir. Olamazsın ki öyle bizim kabilenin adı da o hemen azdan, az salgından gelir. Türkler ümumiyetle 14. asre kadar birbirine yakın, birbirini çok başa düşülen dilde birbirini danışmışlar. Lakin 14. asirden sonra bu diller arasında diferansiyasya, yani farklanma, müstakilleşme bir proses başlıyor. Sonra milletin emele gelmesinin sonra müstakil diller yaranır. Geçmiş eser arasında 23 Türk halkı var. Her bir Türk halkının özünü müstakil dili var ve hiç kim indi bugün öz ana dilinin adının değiştirilmesi hakkında fikirleşmir ve bu işi de ortalığa atmır. Bize ne olup ki indi bilmirəm. Uzun müddet biz bütün dünyaya Azerbaycan halkı, Azerbaycan Respublikası, Azerbaycan devleti kimi tanınmışız. İndi biz onlar düşünüp ki birdenbire biz ana dilimizin adını değişerek bu hafta geniş mübahselere sebep olan fikirleri yayar. Bana öyle gelir ki bu da her hansı bir karşıdan gelen bir tehribatın, bana öyle gelir ki tehribatın neticesidir ki gelip bizim Respublikaya da çatır. Türkiye'de ümumiyetle bir jurnal bırakırlar, Türkoloji jurnalıdır. O jurnalda geçmiş eseri arasındaki dillerin hamısını lehçe adlandırırlar. Min defalarla hemen yoldaşlara mektup da yazmışam. Buraya gelende o yoldaşlarla da söhbet eləmişam ki, bizim dilimizi siz təhkir eləməyin. Dilimiz müstəqil Türk dillərindən biridir və heç kimin de haqqı yoxdur bu dilin adını kiçildik lehçe deyə. Bizim dil, ana dilimiz, Azerbaycan dili, müstəqil bir dil kimi Türk dilindən istər fonetikasına, istər orfografiyasına, istərsə də qramat kuruluşuna göre fərqlənir. Biz ne kadar çalışsak ki, Türk dilində danışan bir vətəndaşı 100% başa düşək. Bu, qeyri-mümkün şeydir. Ümumiyyətlə, mən Türk dillərinin müqayisəli lügətindən uzun müddət məşğul olmuşam və buna bir nəticəyə gəlmişəm ki, bizim sözlərin 50-60%-dən azı uygun gəlir mənaca. Qalanları isə semantik cəhətdən fərqlənir. Və biz ana dilimizə bir götürüb desək ki, bizim ana dilimiz Türk dilidir, bu həm elmi dolaşıqlığa, həm də ümumiyyətlə səhv bir nəticə gəlib çıxar. Türk dedikdə ümumiyyətlə bu Osmanlı Türkləri Türk dövlətinin adıdır və ikinci mənada isə Türk dedikdə bütün Türk xalqlarının ümumi adı nəzərdə tutulur. Biz əgər bu sistemi pozsaq, həm elmi səhvə yol verə bilərik, həm də ki, düzgün öz xalqımızın dilinin adını biz təhrif eləmiş olaraq. Ona görə mən təklif edirəm ki, bu işdə, bu müzakirədə əsas mütəxəssislərin fikri əsas götürülsün və Konstitusiyada dilimizin adı Azərbaycan xalqının dövlət dili Azərbaycan dilidir. Azərbaycan Respublikasının dövlətimizin adı Azərbaycan Respublikasıdır, xalqımızın adı Azərbaycan xalqıdır. Diqqətinizə görə təşəkkür edirəm. Kimsiniz siz? Sardık diyorlar. O türlü türlerinden büyük etkiler. Aşkına bu türlerinden kişinin
Mən bilirsiniz ki 1969-cu ildən Azərbaycan rəhbəri eləmişəm. Ondan əvvəlki dövrdə də hər bir ağası Azərbaycan rəhbəri eləmişəm ki, tutulun vəzifələrə görə Azərbaycanda gedən bu prosesləri həmişə izləmişəm. Xüsusən tarix sahəsində, ədəbiyyat sahəsində, elm sahəsində, özümün dil sahəsində. Ona görə də çox şeyləri mən keçən dəfə də dedim. Mən şahidiyəm, indi burada oturanların əksəriyyəti gəncdirlər, onlar bu iki şeyləri kitablardan bilirlər, amma bunların çoxunu şahidiyəm. Mənim özüm də orta məktəbdə oxuyanda, mən 37-ci ilə qədər, mən 39-cu ildə orta məktəbi bitirmişəm, əlbəttə ki, mənim də orada türk dili yazılırdı və türk yazılırdı. Bu, məlum da hamısı mənə. Ancaq o zamanda bu işlədiyim zaman bir şeydə müşahidə etmişəm ki, bizim alimlərimiz bəzən və o cümlədən bu ictimai elm sahəsində göstərən, fəaliyyət göstərən yazıçılarımız, bilirsiniz, bu elmi mübahisələri gətirib şəxsi münasibətlərə bağlayırlar. Bəzən bir-birinə kəskin münasibət göstərirlər, bəzən bir-birini hətta keçmişdə yadımdadır, təhqir edirlər. Belə şeylərə yol vermək lazım deyil. Hər hansı fikrini desin, amma bizim də məqsədimiz ondan ibarət olmalıdır ki, həqiqəti axtaraq. Heç kəs hesab eləməsin ki, onun bildiyi elə Rusya demişən absolutnə istinə. Elə deyil. Kim nə qədər çox bilirsə, o qədər də bilmir. Bunu yəqin ki, dərk etmək lazımdır. Nə qədər çox bilirsə, o qədər də bilmir. Mən ona görə istəmirəm ki, kəskinləşdirəsiniz və o cürə o kəskin çıxışlarım da mən tərəfdarı deyiləm. Rusya demişəm, belə krayni, stupleni, krayni, atsengi, bunlar da yaramaz. Biz həqiqət axtırmalıyıq. Ona görə ola bilər İqrar Əliyevin öz fikir olsun, sizin öz fikiriniz olsun və burada inanmıram ki, kimsə kimi məhv eləmək istəyir. Biz sadəcə tariximizi araşdırmalıyıq. Güman edirəm ki, biz alimləri də dinlədik, yazıçıları da, şairləri də dinlədik. 27 nəfər oktyabrın 31-də çıxış edilər, bir gün saymadım, mən nə qədər çıxış edədilər. Neçə? 14 nəfər də bu gün çıxış edədilər. İndi imkan verək Milli Məclisin, yəni Milli Məclisin üzvləri deyəndə komissiyanın üzvləri. Komissiya üzvlərindən bir neçəsi çıxış etdilər. Amma bu digər komissiyanın üzvləri. Məsələ, Hüseyin Ağa Qəniyev mənə yazı veribdir. O həm komissiyanın üzvüdür, komissiyasının üzvüdür, həm də Milli Məclisin üzvüdür. Buyursun. Ondan sonra Həsən Həsənov xahiş edibdir. O da komissiyanın üzvüdür, eyni zamanda Xarici İşlər Naziridir. Buyurun. Möhtərəm Prezident, hörmətli yoldaşlar. Bugün həqiqətən çox ciddi bir məsələ müzakirə olunur və mən 2 ildir ki, bu məsələnin müzakirəsində iştirak edirəm. Və müxtəlif istiqamətlərdə fikirlər eşitmişəm və hər bir azərbaycanlı bu saat bu məsələ haqqında çox dərindən və ciddi düşünür. Əlbəttə, mən onunla razıyam ki, tarixlik baxımından müasir Azərbaycan dili türk dilidir. Lakin tarixin inkişafı baxımından bugünkü müasir Azərbaycan dili elə Azərbaycan dilidir ki, var. Bütün dillər belədir. Tarixi inkişafın prosesində dillər ailələrdən qruplara, qruplardan isə dillərə şaxalanırlar. Xalqlar da belədir, elm də belə olub və eyni zamanda dil də belədir. Hind-Avropa dilləri, məsələn, ayrılıb qruplara, Slavyan dili,
Slavyan grubu, German grubu, Roman vesaire. Slavyan grubunda Rus, Ukrayin, Belarus. Altay dil ailesinden gruplar ayrılıp onun da biri Türk dilidir. Ve Türk grubu da Azerbaycan, Tatar, Kazak, Özbek, Türkmen vesaire dillere, serbest dillere bölünürler. Türk dil grubu, Altay dil ailesi, üzül istedim. Öyle bir ki babadır. Türk dil grubu atadır. Azerbaycan dili ise oğuldur. İndi oğulun özünü ata elan etmesi, ben hesap edirəm ki heç də düzgün deyil. Çünkü tarixi proses gedib, tarix öz sözünü deyib və Azerbaycan deyilən bir dil, Azerbaycan deyilən bir dövlət, Azerbaycan deyilən bir xalq formalaşıb. Bu təkcə dillərə aid deyil. Bu eyni zamanda elmə də aiddir. Qədim Yunanistanda bir elm var idi, fəlsəfə. Astronomi ilə də məşğul olurdu, fizika ilə də, təbabətlə də. Ondan sonra elm inkişaf etdikcə və parçalandı, bunların hərəsi sərbəst bir sahaya çevrildi. Sənətdə də belədir. Ozan olub, aşıq olub. Həm mahnısını yazıb, həm musiqisini yazıb, həm çalıb, həm ifa edib. Cəmiyyət inkişaf etdikcə onun musiqisini yazan kompozitorlar yaranıb, mahnısını yazan şairlər yaranıb və beləliklə sənətin sinkretizmi parçalanır. Bu, o cəmiyyətin inkişafıdır. Və mən hesab edirəm ki, bir gün biz Azerbaycan dilini kabul etməklə Türk dil qrupunun tarix səhnəsində oynadığı böyük rolunu, onun nəhəngliyini, onun nə tərbiyyələr inkişafını göstəririk. Yalnız böyük xalqlar, yalnız böyük dillər şaxələnir, qruplar bu ayrı-ayrı dillərə çevrilir. Mən hesab edirəm ki, bugünkü bizim dilimiz Azerbaycan dilidir və Azerbaycan əhalisinin müəyyən hissəsi, mən deyərdim, böyük əksəriyyəti şəxsən mən Lənkərandan gəlirəm, sesçilərlə görüşmüşəm, təqribən bir 20 kətdə olmuşam, hamı bu məsələni çox böyük belə ruh yüksəkliyindən qarşılayır. Çünki bu Azerbaycan kəlməsində, Azerbaycan dilində həm təbiilik var, həm tarixilik var, həm tarixi inkişaf var, həm birlik var, həm də dövlətçilik var. Mən hesab edirəm ki, bizim dilimiz Azerbaycan dilidir və konstitusiyada da biz yalnız Azerbaycan dili yazsaq daha faydalı olar. Eyni zamanda bir şeyi də nəzərə almaq lazımdır ki, Azerbaycan türkçəsi deyəndə belə bir dil yoxdur dünyanın heç yerində. Analoğu yoxdur. Kim deyirsə ana, mən belə analoğu bilmirəm. İkincisi, Azerbaycan dili təkcə burada düşünən bəzi düşünən adamlar var ki, Türk dilidir. Təkcə özünü Türk hesab edən adamlar xalqların dili deyil. Azerbaycan dili bu saat Azerbaycanda yaşayan bütün xalqların dilidir. Orada bütün xalqların ruhu var. Orada bütün xalqların dillərindən sözlər var. Və artıq bu Azerbaycan dilinə daxil olub və bu dil kimi formalaşıb. Ona görə də təzədən əti dırnaqdan ayırmaq, bu ruhu bir-birindən ayırmaq, üç nəsil tərəfindən qəbul olunmuş ənənəni pozmaq, mən hesab edirəm, heç də nə bizim dilimizin xeyrinə deyil, nə də bizim dövlətçiliyimizin xeyrinə deyil. Onu da mən deyim ki, parlamentdə bu məsələdən, mən bu məsələdə demək, türk dilinin əleyhinə səs vermişəm. Bu məsələ dəfələrlə Heydər Əliyev müzakirə oldu, bir dəfə yox, bir neçə dəfə. İki dəfə səsə qoyulub, bu məsələ bu keçməyib. Üçüncü dəfə nə təhər olduysa 26 səsdən bu keçdi. Üçüncü dəfə bu keçir. Ona görə də mən hesab edirəm ki, o ümumiyyətlə qanun deyildi. Çünki konstitusiyanın əleyhinə olan hər hansı bir qanun elə qəbul edildiyi gündən, andan qüvvətini itirir. Mən hesab eləmirəm ki, biz belə bir qanun qəbul eləmişik. Və o heç də düzgün deyil. Və mən hesab edirəm ki, bu proses ki gedir, bu türk dili, bunun arxasında nəsə başqa istiqamətlər də var. Elə bizim Lənkəranda da, bizim cəmaatın içərisində də, talışların içərisində də bir 3-2 faiz var ki, buna tərəfdardır. Deyir ki, qoy elə belə olsun. Çünki bunun arxasında duran fikirlər yəqin ki, hamıya məlumdur. Mən demirəm ki, bunun xatirində biz bunu eləyək. Mən hesab edirəm ki, bu çox təbiidir, tarixidir, realdir və Azərbaycan dilinin həqiqi adıdır. Bu baxımdan da götürəndə mən bu məsələyə tərəfdaram. Təkcə dildən söhbət getmirdi. Parlamentdə bir neçə dəfə məsələ müzakirə olundu ki, X hərfi ilə Ə hərfini biz çıxartmalıyıq. Bu çox
uzaqlara gedən böyük bir siyaset idi. Mən hesab edirəm ki, biz vaxtında bu məsələ ilə məşğul oluruq və yalnız Konstitusiyada Azərbaycanın dövlət dili kimi Azərbaycan dili yazılmalıdır. Ondan sonra da xalq öz sözünü deyər. Onu da deyim ki, burada fikirlər var ki, əlavə bir bülletin düzəltmək lazımdır. Mən onun da əleyhinəyəm, çünki artıq layihəni cəmaat görüb. Ona ehtiyac yoxdur. Xalq öz sözünü referendumda deyəcək. Axırıncı söz xalqı söz olar. Bu qədər, sağ olun. Əslən. Hörmətli cənab prezident, sizin Elmir Akademiyasında dolğun və hər tərəfli çıxışınız və bugünkü müşavirədə qeydləriniz məsələyə tam aydınlıq verir. Amma bu halda ki, imkan verirsiniz, mən də sözümü demək istəyirəm. Sizin icazənizlə tarixə və dünya praktikasına isnad edərək fikirlərimi söyləyərdim. Hamıya məlumdur ki, dillər iki statusa malikdir. Birinci statusu ləhçə, ikinci statusu isə tam formalaşmış milli dil. Milli dillər yenə də iki statusda birləşirlər. Birinci status dillər qrupuna, ikinci status isə dillər ailəsinə birləşirlər. Deməli, ləhçə başqa bir məhumdur, milli dil isə tamam başqa bir məhumdur. Dil qrupu isə tamamilə başqa bir məhumdur. Biz dilimizi hansı statusda qiymətləndiririk? Türk dilinin Azəri ləhçəsi kimi, yoxsa Türk dillər qrupunun amor və formalaşmamış bir üzvü kimi, yoxsa müstəqil milli düşüncəmizə məxsus, millətimizin müstəqil özünə məxsus milli dil kimi. Bütün Türk dilləri sözsüz ki, bir anadan əmələ gəliblər. Amma 10 və 11-ci əsrlərdə ilk ciddi bölgü prosesi getdi. Və vahid Türk dili Oğuz, Kıpçak, Bulgar, Tarluq, Tukyut dillərinə bölündü. 14-15-ci əsrlərdə bunlardan biri olan Oğuz qolundan Azərbaycan dili müstəqil dil kimi ayrılıb. Nəsiminin dili, Füzulinin dili. 19-cu əsrin əvvəllərində artıq ziyalılarımız dilimizin müstəqilliyini elmi nöqteyi nəzərincə dərk edərək Azərbaycan Türkçəsi adlandırıblar. Nəhayət 20-ci əsrin ortalarında həm dilimizin, həm millətimizin inkişafı tam formalaşmış və əsas vermişdi ki, millətimizin adı Azərbaycanlı, dilimizin adı Azərbaycan dili kimi qanunlaşsın. Əgər biz millətimizə və dilimizə qoşalanmış ad versək, onda biz iki səhifə yol verərik. Birinci səhif ondan ibarət ki, biz Türk dilin qrupunun statusunu dəyişib, onu vahid bir dil, yəni 11-12 əsrin epokalarına qaytararız. İkinci səhif isə ondan ibarətdir. Əgər biz artıq müstəqilləşmiş dilimizi ləhçə statusuna salırıqsa, yəni yenə də biz orta əsrlərə məxsus Türk dillər münasibətinə qaytarırız. Bu halda ki, Türk dillər arasında münasibətlər fundamental şəkildə dəyişilibdir. Əgər tam pedant olsaq, onda gərək dilimizi qoşalaşmış Azərbaycan türkçəsi yox, üçləşmiş şəkildə deyək, Azərbaycan Oğuz türkçəsi. Ona görə ki, Oğuzlar Qıpçaqları, Bulqarlar isə hər ikisini yeri dibli başa düşmürlər. İnsanların uşaqlığı, gəncliyi və püxtələşmiş dövrü olduğu kimi dillərin də həmin taleyi var. Mən heç də hesab etmirəm ki, biz milliyyətimizi və dilimizi Azərbaycanlı adlandıraraq Türk varisliyimizdən əl çəkirik. Xeyr və yenə də xeyr. Biz Türk kökündə bitmiş və formalaşmış Azərbaycan millətiyik. Bizim dilimiz Türk kökündə bitmiş və püxtələşmiş Azərbaycan dilidir. Bəli, keçən əsrlərdə dilimizə Türk dili deyiblər. Amma tarix inkişaf etdikcə, özümüzə məxsus mədəniyyətimiz inkişaf etdikcə, dilimiz də inkişaf edib və tam müstəqilləşib, əyalət ləhçəsi statusundan çıxıb, müstəqil dövlətin müstəqil Azərbaycan dili statusuna qalxıb. Dilin və millətin adı
kiminse isteğinden yok, tarihi prosesleri esasen formalaşır. Ve bizim milletimizin ve dilimizin adı, Azerbaycan adı ile artık formalaşıp ve dünya birliği tarafından kabul olunur. Nerman Hasanzade. Komisya üzerine daha kim çıkış etmek istiyor? İzzet Rüstemoğlu. Hürmetli Prezident, hürmetli Azerbaycan ziyalıları. Tarixi mənbələrdən çoxlu misallar gətirildi, deyildi. Mən bunları təkrar eləmək istəmirəm. Ancaq öz rəyimi bildirmək istəyirəm, çünki burada kənar qalmaq olmaz. Mənim yadımdadır ki, biz uzun müddət Rəsulizə baş olmaqla, Baxtar Rabzadə baş olmaqla Azərbaycan dili uğrunda mübarizə aparırdı. Şeirlərimizdə, Rəhmətli Xəlil də və başqa bizim şairlərimizdə. İndi Azərbaycan dilinin əleyhinə mübarizə, belə çıxır ki, güya deyirəm belə. Mən hörmətli türkü olub, Tofiq Hacıyevin tədqiqatlarında oxumuşam ki, 12-ci əsrdə Əbullah Gəncəvinin yanına bir nəfər Təbrizdən gəlir və o deyib, hardansan, Azərbaycandansa, dili də Azərbaycan dilidir. Yəni, Azərbaycan dilidir. Bu, 12-ci əsrdə bu söhbət gedir hələ. Yəni, Azərbaycan dilini deməklə biz türkün əleyhinəyikmi? Yəni, türklər qabağa çüşübdü, türk dili elan eləyir. İndi onlar, bəyək bu söhbət olduğuna görə tək eləmək istəmirəm. Yəni, biz Azərbaycan dilini elan eləməklə, Azərbaycan dilini qarşısada qəbulləməklə biz türklüyümüzü, türk mənşəliyimizi heç əsini dağmırıq və bu, burada çox hörmətli prezident o gündə dedi, bu gündə dedi və orada bir söz dedi ki, nə gözəl dildir, nə şirin dildir, nə ad qoyursunuz, qoyun. Doğma dilimiz. Mən bir misal gətirmək istəyirəm. Vaxtilə yadınızdadırsa, bu da hörmətli prezidentin vaxtında oldu. Bir Azəri dili, Azəri xalqı deyirdilər bizə. Yaman yazdılar qəzetdə, biz də Azərbaycan xalqı. Onda da o qədər mübahisə getdi ki, biz Azəri xalqı deyək, Azərbaycan xalqı deyək. Mən hərdən fikirləşirəm, görəm elə ki, Azərbaycan xalqı biraz dirçəlir, görünür, dünya miqdan çıxır, o qədər yerdə böyründən bıçaqlar dəyir, vururlar. Misal üçün elə bizim neftimizi deyək, neft indiyə qədər heç kim yadına neft düşmürdü. Elə ki, neft Azərbaycan özü sahibi oldu öz var dövlətinə, özü ortaya düşdü. Nə qədər sahibi çıxarmış, nə qədər şəriki çıxarmış bu Azərbaycan sərvətinin. Dil də bizim sərvətimiz, Azərbaycan xalqının sərvəti, bu bizim dilimiz, Azərbaycan dilidir. Yəni Azərbaycan dili deməklə qətiyyən mənşə danılmır, burada heç bir şey yoxdur. Mən bir balaca misal çəkim, ondan da hörmətli prezident vaxtınızı almayayım. Biz Mustafa Kərimlə Yugoslaviyada poeziya günlərində idik. Gündüzlər görüşlərdə çıxışırdık və axşam Mustafa Kərimlə danışırdı ki, gəl çıxaq öz dilimizdə danışaq. O başqırdı, mən də Azərbaycanlı türküdə, Azərbaycanlı. Danışırdı, sonra qayıdırdı. Qayıtdıq Moskvaya. İndi Moskvadan məni yola salır, dedim Mustay, sənə bir şey demək istəyirəm, dedi nədir? Dedim, o 10 günkü axşamlar danışdıq, mən səni heç şey başa düşmədim. Dedi Nəriman, mən də səndən heç şey başa düşmürdüm. Elə nə isə o öz dilimizə dar, bax, bu cür biz, yəni niyə özümüzü aldadaq, nə üçün axı? Mən istəyirəm, mən türkün, türk mənim qardaşımdır, doğmam, dərzimdir. Türk ilə Azərbaycan arasında böyük bir dostluq, qardaşlıq körpüsü çəkildi. Türk bizə həmişə dayaqdır, həmişə dəstəkləyirik. Ancaq o deyir, hər qardaş öz evində xoşbəxt olsun. Bəyəm mənim öz... Mən eşitəndə ki, Vaqif müəllim dedi ona, Ağamusa müəllim dedi ki, Kaliforniyada, harada, müxtəlif yerlərdə Azərbaycan dilinin öyrədilməsi, tədqiqatı ləğv olunur ki, belə bir dil yoxdur, belə bir xalq yoxdur. Üzü mən çox pis oldum o gün orada, o akademiyadaki söhbətdə. Hələ onu da deyim ki, 7 Türk dövlətinin görüşü oldu bir şeydə. Bizim hörmətli prezidentimiz orada iştirak eləyirdi. Dəmirəl də gəlmişdi, orada da hamısı yazılmışdı. 7 Türk dövləti, deməli, Türkiyə və Azərbaycan yazılmışdı. Orada Türkiyəsinin, əlim Azərbaycan Türkiyəsi yazılmamışdı. Yəni, bu bizim müstəqilliyimizdir. Mən elə qəbul edirəm. Müstəqilliyimiz, suverenliyimiz,
dünya meydanına çıkırıq ki, mən bu adla, bu ünvanla, bu tarixla, bu mənşayla və heç şey dağılmır burada. Mən bu cür çıxıram və konstitusiyanı elan edirəm. Mən 23-cü o bəndə səhv verilməsinə çağırıram. Sağ olun. Mən elə bu məsələnin ilk müzakirəsi dövründən həyəcandayam. Lakin indi həyəcanlarım müəyyən bir istiqamətə yönəlib, öz məcrasını tapıb və mən buna daxiləndə bir özümdə təminat istəyirəm. Ölkəmizin adı Azərbaycandır, dilimizin adı Azərbaycandır. Mən dünyaya gələndən 32-ci ildən ölkəmi Azərbaycan kimi tanıyıram, özümü Azərbaycanlı kimi tanıyıram, Azərbaycan dilini sevirəm, Türk dilinə, Türk kökümüzə böyük hörmətlə yanaşıram. Əgər kim bu fürsətdən istifadə edib özünün anti-türküzmini biraz bəyan etmək istəyirsə, o səhv edir. Burada söhbət ondan getmir. Söhbət ondan gedir ki, bu qədər dərin kök üzərində hamının sevdiyi, əksəriyyətin sevdiyi və dünyanın tanıdığı, nüfuzlu dünya tərəfindən qəbul olunan Azərbaycan dili və Azərbaycan xalqı var. Azərbaycan Respublikası var. Bayaq kimsə valideynlə övladın müqayisəsini verdi və heç zaman övladı valideyn səviyyəsinə endirmək mümkün deyil. Bu inkişafdır. Azərbaycan dili bütün türk dillərinin ən gözəl nə xüsusiyyətləri varsa onu özündə birləşdirib. Mən Yusif müəllimin fikri ilə razıyam ki, bu məsələnin müzakirəsini konkret kontekstdən, konkret reallıqdan ayırmaq olmaz. Bu reallıq isə indi gedən ictimai proseslərdir. Bu ictimai proseslərlə Azərbaycan dilinin dili, xalq, Azərbaycan xalqı, Azərbaycan Respublikası, Azərbaycan dövləti, müstəqil, suveren Azərbaycan dövləti eyni qələmdə səslənir. Biz bunu dərk eləməsək, indiyə qədər etdiyimiz səhvlərin çoxunu edə bilərik. Mən istəyirəm ki, burada nəzərə salım, nəzərinizə çatdırım ki, tarixilik var, məntiqilik var. Əgər tarixilik məntiqiliklə yekunlaşmasa, əgər tarixin o keşməkeşlərindən, pillələrindən gələn qanlayğınlıqlar ümumiləşib, bir qanlayğınlıq şəkildə qarşıya çıxmasa, onda biz səhvə yol verərik. Bütün bu tarixin gedişi göstərir ki, Azərbaycan dili özünün inkişafı prosesində formalaşıb, təkmilləşib, indiki ala salıb, indiki alına düşübdür. Mən Cəmil müəllimin bir fikrini, o bilmirəm, mən rusça yazdım nəsə, naş narod vüstra dalayısız yazıq. Bu elə belə gəlib meydana çıxmayıb. Görün nə qədər pillələr keçib, bu xalq bu dili yaşayıb, doğurub, gətirib dünyaya. Bundan sonra hər hansı bu dilin yanına bir dənə türk sözünü əlavə eləyəsən. Və bu deməkdir ki, biz türklüyümüzə şübhəliyirik. Ona görə də mən deyirəm ki, bunun yanında qoşma sözə ehtiyac yoxdur. Mən burada Həsən bəy Zardabinin adını çəkdilər. Mən xahiş edirəm ki, kim Həsən bəy Zardabini elə belə qeyd eləyir və Həsən bəy Zardabini bilmirsə, biz Həsən bəy Zardabinin irsinə müraciət eləsin. Həsən bəy Zardabinin bütün məqalələri indiki Azərbaycan dilindədir. Axundovun da ona verdiyi məsləhəti yadınıza salıram ki, sən çalış ki, sənin Akinçinin dili mənim komediyalarımın dilinə bənzəsin, sadə olsun. Biraz da laf kobud deyirəm, qoy ayrım dil olsun, xalq başa düşsün. İndi mən istəyirəm ki, bu türk dilinlə bağlı Zərdabinin mövqeyini də sizə deyim. Deyin görüm, onu oxuyanlar, onun hər hansı bir məqaləsini tapa bilərsiniz ki, orada bir nasıl sözü işlədilmiş olsun. Amma yadınıza salıram ki, 20-ci əsrin əvvəllərində 10-cu ilə qədər Zərdabi 7-ci ildə rəhmətə gedib. 10-cu ilə qədər bu məsələ çox qaynar müzakirə olunurdu və qəzetlərin dili məsələsi böyük problemə çevrilmişdir. Füzat var idi, şəlalə var idi. İndi mən onu tədqiq eləmişəm. Soruşuram Azərbaycan dilçilərindən, füzatı elə belə oxuyub başa düşürsünüzmü? Şəlalə var idi, şəlalə var idi.
şelaleni okuyup başa düşürsünüz mü? Ama Zerzabi'nin bizim nermelerimiz megalesini okuyanda adam onu döşüne basır ki gör ne kadar Azerbaycan dilini Rusça tahsil alsın birinci sınıftan akıra kadar Azerbaycan dilini bu kadar güzel bilsin. Megallerin adı İttihad-ı Lisan, İttihad-ı Lisan, dil, dilin vehdeti, dilin ittifakı ki gelin herhangi bir dilden yapışmayın. Siz bu ele imumi bir mehrece getirin. Azerbaycan düz, Azerbaycan sözünü işletmez. Azerbaycan dilinde danışın. Veyahut biri de dil davası. Zerzabini ben isteyirem böyle başa düşecek. Bilek ki Zerzabi Azerbaycan'ın oğludur. Ve Azerbaycan'ı Moskva'da da tanıdır. Kafkaz'da neşe diyek ki Ruslar var Zerzabi'yle fakir edilip ki Azerbaycan oğlu. Kadını da Bulgar idi. Bu Bulgarlardan idi. Hanife Hanım Abayeva. Yani isteyirem ki bunu bilek Akhundov'du, Zerzabi'di, diğerleri Azerbaycan dilini köksünde yaşadıklar. Ve ben isterdim ki, bunu da diyeyim ki, demeli Azerbaycan dili, Azerbaycan halkı anlayışları muasir kontekste çok güzeldir. Ve ben Konstitusiya Komisyası'nın evvelki iclasında dediğim sözü bir daha tekrar edeyim ki, ülkemizin adı Azerbaycan'dır. Azerbaycan Respublikası, Azerbaycan halkıdır ve dilimiz de Azerbaycan dilidir ve bunu biz katı şekilde bilmeliyiz. Ama bu hiç de demek değil ki Türk kökümüzü unutak, Türk dilini bilmeyek, Türk dilinde danışmayak. Böyük edebiyatı var, böyük medeniyatı var, Tofik Fikreti var, Tofik Rıza Tofik'i var, gidek onu öğrenek.